əsası və yükün böyük bir hissəsini sözün həqiqi mənasında qadınlarımız çiyninə götürdülər və bu şərəfli peşədən fədakarcasına gözəl işlər görürlər. Ona görə mən düşündüm ki, protokol tədbirləri çox olur. Amma, yəni çox sayə tədbirlər yenə olacaq, amma biz qadın jurnalistlərimiz bir yerə toplaşaq, bir söhbətləşək, bir-birimizi çox uzun zamanda görə bilmirik, yenə söylüyürəm. Bir, bu bayram günündə biraz daha çox özümüz-özümüzlə danışa bilək. Bir-birimizlə daha çox söhbət etmək imkanlarımız olsun. Ona görə sağ olsun dostlarımız, Arzu xanım, bizim regional hüquqi və iqtisadi maarifləndirmə ictimai birliyi, Yazgül xanım, sağlamlıq qorunması ictimai birliyi, var mənim dostlarımdır. Yazgül xanımla biz bir olmuşuq, tərbə yoldaşı olmuşuq. İləri dostluq var, Haridə xanım da bizlə bərabər oxuyur, tərbə yoldaşımızı. Arzu xanım çox dəyərli dostumuzdur. Onlar da həmişə jurnalistikadakı dəyərli qadınlarımızla çox sıx bir arada olur, müxtəlif tədbirlər çərçivəsində görüşürlər. Ona görə belə qərar aldıq ki, bu bayramda qadın jurnalistlərimiz bir arada olaraq söhbət edək, gözəl bir bayramı, qarşıdan gələn bayramı birlikdə qeyd edək. Mən sizə uğurlar arzulayıram. Burada jurnalistikamızın bugündən yüklü çiynində daşıyan gözəl həmkarlarımız var ki, adlarını bir-birdən çəkə bilərəm, amma xeyli insan görürəm və hətta aramıza birazdan sonra yəqin digər dostlarınız da qatılacaq. Mən sizə arzulayıram ki, uğurlarınız hər zaman bol olsun. Çünki siz jurnalistikada çox böyük işlər görən qızlarınız, qadınlarınız bir çığırı daha da genişləndirilir. Bizim nə qədər gənc qızlarımız məhz sizlərə baxaraq bu peşəni sevir, bu peşənin bu peşədə özünün də gələcəyini görə bilir. Jurnalistikaya sevgini aşılıyırsınız. Ona görə də bayramınız mübarək olsun, əzizlərim. Özümü sizdən ayırmadım ki, bayramınız mübarək olsun deyirəm. Jurnalistikamız daha da inkişaf edəsin. Jurnalistika dördüncü hakimiyyətdir. O dördüncü hakimiyyət hər zaman öz yerində daha güclü olanda dövlət də, cəmiyyət də daha da inkişaf edir. Ona görə də hər zaman güclü olun, hər zaman uğurlarınız bol olsun, hər zamanda xoşbəxtliyiniz bol olsun. Qadın jurnalist asan deyil. Bu peşədə uğurları qazanmaq, bu peşədə uğurları davam elətdirmək asan deyil. Mən sizin hamınızı çox yaxşı anlayıram, çünki həyatımın bir xeyli bir hissəsi bu sahədə keçir. Ona görə xoşbəxtliyiniz də bol olsun uğurlarınızla bərabər. Və mən sizin hamınızı təbrik edirəm. Çox uzun protokol cümlələri danışmaq istəmirəm. Çünki bunu bir sadə, səmimi bir görüş olsun deyə keçirdim. Buna görə bayramınızı bir daha təbrik edirəm, mübarək olsun. İnşallah bugün hətta aramızda elə insanlar var ki, uzaq ölkələrdədir, Asiya xanım aramızdadır. Asiyanı mən neçə illər idi görmürdüm, çünki Azərbaycanda yaşamırdı. Bugün Natanel xanım sağ olsun, Asiyanı tapıb, artıq tapıb, bilmirəm, ona tapıb gətirib bu günləri. Onu da aramızda görməkdən çox şadam. Əziz Müsalih xanım aramızdadır. Qadın necə media rəhbərliyə edə bilər, nə qədər uğurlu rəhbərliyə edə, uğur qazandıra bilər, onun ən gözəl simbollarından biridir. Bizim televiziyamızın çox böyük, belə deyək, yüklü çəkən qadınlarımız arasında da agentlik rəhbərlərimiz, görünəcə xanımı görürəm aramızda, agentlik rəhbərlərinin Həbibə xanım buradadır, Arifə xanımı gördüm, sonra kimlər, bir çox insanlar aramızdadır, televiziyadan Jalə xanım aramızdadır, Fəxriyə xanım, Günel xanım, Elnarə xanım, əzizlərimiz, Zərifə xanım bizim ustadlardandır, Züleyxa xanımla bərabər onların illəri var bu sahədə. Əfsanə əzizimiz, onun da çox gözəl qələmi var. Bizim Vüsalə xanım buradadır. Namidə əzizimiz burada. Sevinç Vagif qızı ki, biz onunla neçə illər o da televiziya sahəsində bərabər mikrofonla belə deyək, sözün həqiqi mənasında çox səfərlərlə bərabər olmuşuq. Bəzən bir çörəyi paylaşmışıq, bir otağı paylaşmışıq, əzizimiz buradadır. Trenddən biz
qadın. Nigar İsbəndiyarı görürəm, aramızdadır bizim. Zamiranı görürəm, əziz bacımız, o da aramızdadır. İradə xanımdır, Rəbbimizi, dəyərli bacımız aramızdadır. Günah edelim, aramızı hələ də davam edir. Deyir ki, televiziyanı kimsəyə vermərəm. Hələ də aramızdadır, mən gedəcəm axı qədər. Bizim aramızdadır, Ləman aramızdadır. Sonra Sevinç, Tədayla aramızdadır, əziz yerəl sahiblərimizdir, gözəl dünya aramızdadır, dünya sakin aramızdadır. Ustaqlardan ilham yerizə gəldi, axır qoşuldu. O da bizim aramızdadır. Bütün bu dəyərli qələm sahibləri, dostlarımızı, digər bütün dostlarımızı da, hamınızı yəqin digər dostlar da qatılacaq, onları da deyəcək. Əzizim, hamınızı tək-təkimə görə saydım ki, tək-tək hamınız mənim üçün dəyərlisiniz, əzizsiz. İllər bizi yaxın dostlara çevirin. Bəzilərimizlə bərabər çalışmışıq. Bəzilərimizlə illəri bir tək həmkarlığı yoxdur, dostluq var. Bəzilərimizdən isə gördüyümüz böyük işlərlə, güzəl işlərlə, hər zaman bir qadın jurnalist olaraq, keçmiş həmkarımız olaraq fəxr edirəm, qürur duyuram və deyirəm ki, sizin uğurlarınız bol olsun, sizin uğurlarınız Azərbaycan jurnalistikasının uğurları deməkdir. Bayramınız mübarək olsun, öpürəm sizi. Çox sağ olun, Ləman Hanım. Bu tədbir təşkil edildiyinizə görə mən bütün media nümayəndələrinə bir daha təbrik edirəm. Sağlam baxış, sağlam cəmiyyət deməkdir. Bəli, siz cəmiyyətin üzgüsüsünüz. Cəmiyyətdə olan həm pozitiv, həm negativ prosesləri siz ilk öncə hamıya çatdırırsınız. Sağlamlıq qorunması ictimai rəhbəri olaraq hər birinizi təbrik edirik. Biz hər bir tədbir keçirəndə ilk öncə tədbirin sonu bitməmiş media nümayəndələri onu tez efirə verirlər, yəni operativ işləyirlər. Ona görə burada bizim çox dəyərli dostlarımız var, Mətanət xanım ağabəndi, hər biriniz bizim dostumuzdur. Təxrəni Park, Təzərin Sağlığında proqramı xüsusilə yer tutur. Zərfa xanım sağ olsun, yəni həmşə medianı tip sahəsində olan məsələləri tez işıqlandırır, müsaadə edənlərlə buradadır. Şəfa xanım, dostumuz olaraq, yəni mediada bizə tip sahəsində hər prosesləri tez operativ şəkildə çatdırır. İlhamə xanım yenə təşəkkür edirəm hər birinizə. Yəni, ağır çəkdiyim və çəkmədiyim hər bir jurnalistlərə media nümayəndələrinə bir daha təbrik edirəm. Eyni zamanda onu demək istəyirdim ki, gözlərinizi qorumaq üçün Akademik Zərfər və Milad Tamologi Mərkəzinin rəhbərliyi sizi İyulun 20-sində 9-dan saat 3-ə kimi açıq kafa elan edir və sizin sağlamınızı qorumaq üçün gözlərinizin müayinəsini təşkil edir. Hər birinizə bir daha təbrik edirik. Sizləri çox sevirik. Bir daha təbriklər. Təşəkkür edirik. Hörmətli xanımlar, əziz dostlar, Azərbaycan artıq mən də ürək dolusu sizlərə dost deyə bilirəm. Çünki hər biriniz artıq mənim dostuma çevirmişsiniz. Mən də sizin peşə bayramınızı təbrik edirəm. Hər birinizdə qadın xoşbəxtliyi, işlərinizdə uğurlar arz edirəm. Qələminiz iti olsun, canınız sağlam olsun, hər zaman bərabər olaq. Biz öncə istəyirik dostları dəvət edək bir Milli Mətbuat günümüzdə bağlı bu tortumuzu hamımız bərabər bir kəsək.
sonra da oturaq artıq rahat-rahat söhbətlərinizi edək. Öpürəm sizi, təbrik edirəm bir daha. Təbrik edirik. Mən belə deyirəm, kimin deyir, o deyir, boynuz kiçiklər böyükdür. Geçsiz ha kadro ya. Hanım geçmeyin kabağa. Ya hanım. Bakın bakın bura. Bir opşik alın, bir opşik alın, götürün yakın. Bir opşik yapın, hanım keçin. Keçin opşik. Kapıda kapıda. Kapıda kapıda. Şu, bura bakın, bura bakın. Hamınız, bura bakın. Bura bak. Bura bak.
Ha, bura bax. Efsane gəlib. Ha? Thank you.